Bir gün köçəcəyəm mən bu dünyadan. Deyin dostlarıma, etməsin fəğan. Sadiqəm, yaşaram biz dağlarında. O dağlar qoynunda qalıb ət sədam. Sadiqəm, yaşaram biz dağlarında. Mənim uşaqlıqdan, o dağlara çıxdığım andan, uşaqlıq səsimdə, bugünkü səsimdə, bu dağların qoynunda ət səda salıbdır. Doğma yurda ata-baba irsindən gələn bağlılıq onu kənddən ayıra bilməyib. Elə bütün uğurlarını da bu kənddən ayrılmadan doğma məktəbdə və ata-baba ocağında qazanıb. Xalqının maariflənməsi yolunda 50 ildən çox xidmətlər göstərən cəfakeş bir müəllim, öz ürək oxşar şeirləri ilə oxucuların ürəyinə yol tapan şair, məqalələri böyük maraq doğuran bir jurnalist, zəhmətkeş, humanist və alicənab bir insan olan bu şəxs Muxtar Respublikamızın dəyərli ziyalısı Sadıq Xan Əliyevdir. Əməkdar müəllim, keçmiş SSR-nin maarif əlaçısı, üst-üstə 30-dan çox mötəbər təşkilatdan fəxri fərmanlar, diplomlar alan, yazıçılar və jurnalistlər birliklərinin üzvü, Qız Qalası, cəsarətli jurnalist, vicdanlı qələm, müqəddəs qələm, media mükafatları laureatı, pedaqoq Sadıq Xan Əliyevin 60 ilə yaxın əmək fəaliyyəti Ordubadın Ucqar Biz kəndindən başlayıb. Naxçıvan Muxtar Respublikasında tanınıb sayılan, seçilən ziyalılardan biri də mənim dostum Sadıq Xan Əliyevdir. Sadıq Xan Əliyev gözəl ədəbiyyat müəllimidir. Yəni, mən ondan 30 ildən çoxdur tanışam. Bizim ilk iş təcrübəmiz 1980-ci illərdə Naxçıvan Muxtar Respublikası təhkimləşmə institutu var idi. Bu institutda iş təcrübəmiz yayılıbdır. Yəni, onunla eyni bülletində dərc olmuşuq. Biz kənd orta məktəbinin müəllimi Sadıq Xan Əliyev və mənim iş təcrübəm bütün respublikada yayıldı. Həmin müddətdən də Sadıq müəllimi tanıyıram. Sadıq müəllim gözəl ədəbiyyat müəllimidir. Əsl söz ustadıdır. Öz şeirləri ilə, əsərləri ilə könülləri oxuşa bilən bir şairdir. Sadıq Xan Əliyev 1936-cı il mart ayının 8-də dağlar qoynunda yerləşən səfalı təbiətə malik gözəl Biz kəndində dünyaya göz açıb. 1953-cü ildə 7-ci sinifi əla qiymətlərlə bitirib, Naxçıvan Kənd Təsərrüfatı Texnikumunun aqronomluq şöbəsinə qəbul olub. 1953-cü ildən o, Respublikanın qəzetlərində publisist yazıları ilə çıxış edib. 1956-cı ildə texnikumun 4-cü kursundan ordu sıralarına hərbi xidmətə çağırılıb. 1959-cu ildə hərbi xidmətdən təxris edilən Sadıq Xan Əliyev texnikumda təhsilini davam etdirərək oranı bitirib və 1960-cı ildə Biz kəndindəki Oktyabrın 40 illiyi adına olan kolxozda aqronom və orta məktəbində müəllim kimi işləyir. 1964-cü ildə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olub, 1970-ci ildə universiteti bitirir. Bir bulaq çağlayır bu yer üzündə, dağlara nəğmədir onun gür səsi. Axan bulağın hər damlasında yaşayır anamın məhəbbət səsi. Sadiqəm, yaşaram biz dağlarında deyən yurda bağlı bu insan, ürəyinin səsini dinləyərək universitet həyatının ardından bizdə geri dönür və ən çox sevdiyi müəllimlik sənətinə başlayır.
Qəlbi yazıb yaratmaq eşqi ilə döyünən Sadıq müəllim bu dağların qoynunda daha ciddi sarılıb qələmə. Çünki o, təbiət vurğunudur. Öz doğma yurdunun gözəllikləri ilə həmişə fəxr edib, onun heyranedici təbiətini böyük sevgi və məhəbbətlə tərənnüm edib. O, təbiətin bütün gözəlliklərini yaşadığı, ömür boyu bağlı olduğu doğma biz kəndi ilə əlaqələndirir. Bizdi nəinki bütün gözəlliklərin məskəni, bu kəndi dünyanın ən əvəz olunmaz bir məkanı sayır. Mən bu kəndi çox sevirəm. Dünyanın ən gözəl kəndlərindən biri hesab edirəm. Ona görə də mən bütün varlığımı, bütün nailiyyətlərimi bu kəndlə bağlı olduğu üçün fəxr edirəm ki, belə bir ucqar kənddən mən tanına bilmişəm. Biz kəndi haqqında dağlardan baxıram, yer kürəsinə adlı şeir yazmışam. Ən uca kürsümdür gəmi qayası. Mən oradan baxıram bütün dünyaya. Bu dağlar ömrümün sevgi dünyası. Oradan ucalıram günəşə, aya. Dönüb antenaya əlimdə qələm. Tutur bu dünyanın dərdi sərini. Gözlərim önündə açılan aləm göstərir dünyanın xəritəsini. Sadıq Xanəliyev həm də gözəl təbiət vurğunudur. Bu mənada ki, o aqronom işləyibdi. Yəni, bu baxımdan da Muxtar Respublikamızın təbiətinə tam bələddir, onun bitkilərinə, bitkilər aləminə, təbiətinə, dağlarına. O qədər vurğundur ki, bəlkə də elə Sadıq müəllimin şairlik istedadı burdan başlanıb, burdan bəhrələnib, bu mənbədən qidalanıbdır. Onlar da Sadıq müəllimin şeirləri də əsasən Azərbaycanın təbiətinə, Naxçıvan Muxtar Respublikasının gözəlliklərinə, Ordubadın, Bistin dağlarına, o yaşıllıqlarına, dərələrinə əsr olunubdur. Buradan xoş ətir gəlir. Onun şeirlərinin hamısında dağların incə, gözəl çiçəklərinin xoş ətiri gəlir. Bu baxımdan da Sadıq müəllimin şeirləri olduqca oxunaqlıdır və oxucular tərəfindən Sadıq müəllim həmişə sevilibdir. 28 yaşında mən girmişəm Azərbaycan Dövlət Universitetinə. O zaman mənim artıq diplomum da var idi, mən aqronom idim, işləyirdim. Lakin hara gedirdimsə, hansı işi başında olurdumsa, yadıma şeir düşürdü. Həm də şeirlər yazırdım. Mənə məsləhət görürdülər ki, sən ixtisasını dəyişməlisən, səndən aqronom çıxmaz, sən öz yolunla getməlisən. Sən aqronom deyilsən. Elə aqronom olanda da məni yazıçılar ittifaqında görüşlərə çağırırdılar. İllik kənd məktəbində dil ədəbiyyat fənnindən dərs deyən Sadıq Xanəliyev çoxlu sayda şagirdinin ali təhsilə yiyələnməsində, onların vətənə bağlı əsil vətəndaş kimi formalaşmasında xüsusi xidmət göstərib. Onun anasının hər zaman böyük bir arzusu var idi ki, onun oğlu onun yolunu davam elətdirsin. Çünki onun anası da müəllim idi. Və Sadıq müəllim də məsələ bunu həyata keçirdi. O müəllim olaraq öz kəndində qaldı. Təbii olaraq ona müxtəlif vəzifələr təklif olunurdu. Müxtəlif jurnalların redaktoru olmağı təklif olunurdu. Lakin o buna etirazla həmişə cavab verirdi və o öz doğma kəndində, gözəl Bistində qaldı. Ən maraqlısı budur ki, Sadıq müəllim özü harasa yox,
kimisi hər zaman öz kəndinə dəvət eləyirdi. Yəni bu hardasa bir növ bir təbliğat idi də. Həm də ki öz kəndini təbliğ eləyirdi. Sadıq müəllim bir ədəbiyyat müəllimi kimi, yəni 1988-ci ildə iş təcrübəsi yayılmamışdan qabaq Ordubad şəhərində, Ordubad ərazisində məşhur idi. Yəni onun iş təcrübəsi öyrənilirdi. Yaxşı müəllim kimi həmişə adı sadalanırdı. Yaxşı müəllimlər sırasında Sadıq müəllim demək müəllimlər SSR vaxtında müəllimlər qurultayı, birinci müəllimlər qurultayının iştirakçısı olubdu. Həmçinin Sadıq müəllimin demək əmək fəaliyyətinə, onun pedaqoji fəaliyyətinə Naxçıvan Muxtar Respublikasında yüksək dəyər verilir, qiymət verilir. O Naxçıvan Muxtar Respublikasının əməkdar müəllimi fəxri adına layiq görülüb ki, bu da Sadıq müəllimə xas olan ən böyük mükafatlardan biridir. Ana dilimizin öyrədilməsi, təbliği, dünyada tanıtılması işində bu sadə, səmimi kənd müəlliminin xidmətləri əvəzsiz olub. Sadıq müəllim dünyanın ən məşhur adamları, müxtəlif peşə sahibləri ilə ünsiyyətdə olmağı, onlarla dil tapmağı bacaran bir insandır. Vaxtı ilə biz kəndində dostluq qulubu yaratmış Sadıq Xan Əliyevin müəllim və şagird qrupu dünyanın bir çox şəhərlərində ali və orta məktəblərdə olarkən ən görkəmli elm və mədəniyyət xadimləri ilə sıx əməkdaşlıq edib. O, Rus, Ukrayna, Belarus, Özbək, Qırğız yazısı və şairlərinə, görkəmli şəxslərə Azərbaycan klassiklərinin əsərlərini bağışlamaqla ədəbiyyatımızın təbliğində çox böyük işlər görüb. Mənim haqqımda yazıların birində qeyd edilir ki, Sadıq müəllim dünyanın yarısını gəzibdir. Bu həqiqətən belədir. Mən çox gəzmişəm, 6 dəfə qurultaylarda olmuşam. Nə qədər konferanslarda, nə qədər yığıncaqlarda, yəni bütün tədbirlərdə iştirak eləmişəm. SSR Maarif Əlatçısı, baş müəllim, ali kateqoriyalı müəllim və əməkdar müəllim adlarını almışam. 55 il müəllim işləmişəm. Əgər şagirdlərim məni sevirsə, xatırlayırsa, bu mənim üçün hər şeydir. Bu dağlar qoynunda biz kəndində Sadıq müəllim uzun illər boyu çalışıb öz o fədakar əməyi ilə özünün müəllim ömrünü bu kəndə həsr eləyib. Sadıq müəllim demək olar ki 50-ci, 60-cı illərdən başlayaraq müəllimlik fəaliyyətinə başlayıb. Sadıq müəllimin ömrü keşməkeşli bir ömür olub. O, bilir ki, Bakı Dövlət Universitetinin Filologiya, Dil Ədəbiyyat Fakültəsini bitirib. Mən fəxr eləyirəm ki, Sadıq müəllim orta məktəbdə mən oxuduğum müddəti bizə dərs deyib, müəllimlik edib. Sadıq müəllim həm ədəbiyyatçı kimi, həm bir insan kimi kəndimizin həyatında həmişə müsbət rol oynayıb. O, həmişə məktəbimizin şagirdlərinin intellektual səviyyəsinin yüksək olması, dil ədəbiyyat fənnində bizim məktəbim demək olar ki, çoxlu şagirdləri bitirdikdən sonra məktəbi dil ədəbiyyat fənni üzrə yüksək nəticə göstərərək Naxçıvan Muxtar Respublikasının universitetlərinə qəbul olur. Bəlkə də bir onlarla şagirdimiz Sadıq müəllimin, digər ədəbiyyat müəllimlərimizin şəxsi nümunəsi olduğu üçün bu sahədə çalışıblar. Onun Naxçıvan mühitində, eləcə Azərbaycanda mən deyəlim ki, keçmiş SSR ərazisində tanıdan onun bir dostluq klubu yaratması o imkanıdır. Yəni Sadıq müəllim o şəxslərdəndir ki, SSR vaxtında, keçmiş ittifaq vaxtında Fransa SSR dostluq cəmiyyətinin ən fəal üzvlərindən biridir. Yəni bu klubun demək aparıcı mütəxəssislərindən biridir. İllər olub ki, məsələn, Sadıq müəllim Rusiyanın müxtəlif şəhərlərində dostluq klublarında iştirak eləyib, çıxışlar eləyib, Azərbaycanlı tələbələri, bizdən olan tələbələri yığıb, demək Rusiyanın və dünyanın başqa ölkələrində olan şəhərləri aparıb dostluq klubunun üzvləri kimi. Bu baxımdan Sadıq müəllim həm də mən deyərdim ki, sülh məramlı bir insandır. Yəni ölkələr arasında, şəhərlər arasında
ünsiyyət yaratmağı, sülh qurmağı, birlik təşkil etməyi bacaran bir insandır. Onun yaratdığı dostluq klublarına çoxları bəhrələnibdir. Ən demək o çətin vaxtlarda belə Sadıq müəllim öz evində, öz ailəsində, həyətində bir dostluq klubu yaradırdı. Yəni bu əslində bu vacib idi həmin dövr üçün. Sadıq müəllim bu çətin yükü öz üzərinə götürübdü. Klubda ən böyük, ən gözəl, ən yadda qalan, ən demək necə deyim, gələcəyə çatdırıla bilən eksponatlar vardır. Bunlar nədir? Məsələn, Sovet İttifaqı qəhrəmanlarının demək albomları, kitabları, imzaları ilə olan foto şəkillər, onların səsləri, yəni maytafon lentlərinə yazılmış kasetlər vardı orada xeyli. Sonra bizim demək yazıçılardan Esseri Yazıçılar İttifaqının demək ən fəal üzvlərindən biri də olubdur. Onun rus yazısı və şairlərlə möhkəm dostluğu olubdur. Onların hər birinin orada portretləri, əsərləri və şəkilləri, albomları vardı ki, bu baxımdan Sadıq müəllim həm də demək Bistin şagirdlərini, o dostluq klubunun üzvlərini dünyanın ən məşhur adamları ilə, həmin Sovet İttifaqının ən böyük sərkərdələri ilə, generalları ilə tanış edə bilirdi, onları tanıda bilirdi. Onun şəxsi kitabxanasında Nobel mükafatı laureatlarından tutmuş, dövlət mükafatı, xalq yazısı və şairlərinə qədər Avropa və Asiyanın 4000-ə qədər görkəmli şəxsinin avtoqrafla Sadıq Xanəliyevə hədiyyə etdiyi kitablardan yaratdığı bilik xəzinəsi nəinki Respublikamızda, onun hüdudlarından kənarda da yaxşı tanınır. Bu evdə olan kitablar mənim üçün xatirə kitabxanasıdır. Ona görə ki, burada olan minlərlə kitab, minlərlə dostumun, görkəmli adamların, şairlərin, yazıçıların, alimlərin, kosmonavtların mənə bağışladığı xatirələrdir. Orada olan hər bir kitab mənim üçün hər şeydən, vardan, dövlətdən əzizdir mənə. Mən hər ora girəndə xatırlayıram, sıxdığım əlləri Heydər Əliyev ilə, Andrian Nikolayev ilə, Batov ilə, Zhukov ilə, Malinovski ilə, görkəmli şəxsiyyətlərlə görüşdüyüm adamları Vyacheslav Tikhonov ilə, Konstantin Simonov ilə, Sholokhov ilə, onlarla görüşdüyüm anları xatırladıram. Təsadüfi deyil ki, o, təkcə Azərbaycanda yox, bir çox keçmiş müttəfiq respublikaların görkəmli pedaqoq, ictimai xadim və söz ustaları tərəfindən tanınıb. Həmin şəxslər Sadıq Xanəliyev haqqında müsbət fikirlər söyləyib. Əziz Sadıq, Səni mən gözəl müəllim, şair qəlbli bir vətəndaş kimi tanıyıram. Lirik şeirləri daha yaxşı yazırsan. Şeirlərində vətən, məktəb həyata dərin poetik ifadəsini tapır. Yeni-yeni şeirlər yazacağına inanıram. Süleyman Rüstəm, xalq şairi. Şeir yazmağı bacarmasam da, şeirə qiymət verməyi bacarıram. Yazdıqların yaxşıdır, xüsusilə lirik şeirləri yaxşı yazırsan. Şairlik gözəldir, xalqa xidmət gözəldir. Yaz, Sadıq müəllim, yaz. Doğrusu fəxr edirəm ki, Ordubadın ucqar kəndlərindən birində sizin kimi fəal, ciddi çalışan, ədəbiyyat və elmə bu qədər hörmət qoyan, canını qurban verən bir müəllimlə bu yaşımda dostluq edirəm. Rıza Təhmasib, xalq artisti, professor. Sadıq Xanəliyev uzun illərdir ki, Respublika dövrü mətbuatında şeirlərlə və publisist məqalələrlə çıxış edir. Qədim Ordubad diyarının Səfalı dağ kəndlərindən birində pedaqoji fəaliyyətlə məşğul olan Sadıq Xanəliyevin əsərlərində maarifçilik və tərbiyə məsələsi geniş yer tapır. İsa Həbibbəyli, akademik.
Hörmətli Sadıq Şahsuvaroğlu, şeirlərinizi oxudum. Bu şeirlərdə sizin böyük vətəninizin gözəllikləri tərənnüm edilib. Sizə vətəninizin məhəbbəti naminə yaradıcılığınızda uğurlar və xoşbəxtlik arzulayıram. Maksim Tank, Belarusiya xalq şairi, akademik. Sadıq müəllimin ən böyük nailiyyətlərindən biri də onun jurnalist fəaliyyətidir. Sadıq müəllim elə özünün bizə dərslərdə dediyi kimi də Azərbaycanın bütün ədibləri ilə, görkəmli şəxsiyyətləri ilə ünsiyyət qurmuş bir insandır. Sadıq müəllim Azərbaycan ədəbiyyatının ən görkəmli şəxsiyyətləri ilə demək olar ki, müsahibələrini alıb, onlarla dostluq əlaqəsində olub. Bunların içərisində Mirzə İbrahimov, Süleyman Rüstəm, Bəxtiyar Vahabzadə, Xəlil Rıza Ulutürk. Demək olar ki, Sadıq müəllimin arxivində, kitabxanasında onların hamısının əsərləri var. Hamısı avtoqrafın yazıbdır Sadıq müəllimin adına. Öz o avtoqraflarda əgər siz maraqlansanız, görərsiniz ki, Sadıq müəllimin özlərinə ən yaxın dost və ən yaxın müsahib kimi qəbul ediblər. Bundan başqa, Sadıq müəllim təkcə ədəbiyyat sahəsində yox, bütün sahələrdə demək olar ki, Moskvadan tutmuş Tariqaya kimi bütün görkəmli şəxsiyyətlərlə ünsiyyət qurub, onlarla əlaqələr yaradıb, dostluq məktubları yazıb onlara. Sadıq müəllim kimi müəllimlərə bizim çox ehtiyacımız var. Yəni, biz gənc nəsil hələ onlardan, Sadıq müəllim kimi müəllimlərdən çox şeylər öyrənəcək. Maarifpərvər insandır, qayğıkeş atadır. Hətta Sadıq müəllim haqqında bunu deyək. İlk dəfə görüşümüzdə də belə mən onu ata ruhunda təsəvvür eləyə bilərsiniz. Müəllim kimi yox, ata ruhunda gördüm. Tam onunla danışarkən mənə o qədər məsləhətlər, yəni yol göstərirdi ki, hətta mən indi də çətinliyə düşəndə Sadıq müəllimlə əlaqə saxlamaq, bilmədiklərimi ondan öyrənmək istəyirəm. ...1951-ci ildən bugünə qədər mətbuatda qələm çalan Sadıq müəllim, eyni zamanda yada sal məni, xatirə, dahilər yetirən müəllim, ömrün zirvəsi, onu da bilməyəcəm kitablarının müəllifidir. Həmçinin gözəl, poetik yazıları ilə də tanınıb. Bizdən ayrılmasa da, şeirləri, o çirkiləri dünyanın bir sıra dillərinə tərcümə olunub. Bəzi şeirlərinə bəstəkarlar mahnı bəstələyib. Bir vaxtlar rus bəstəkarı Aleksandr Şerbakovun şairin illər ötüşür şeirinə bəstələdiyi mahnı çox məşhur olub. Azərbaycanda da mənim şeirlərimə mahnı yazılıbdır. Azərbaycanın xalq artisti Professor Sevda İbrahimova mənim şeirimə Ürəyimdəsən mahnını yazıblar. Onu Reyhan Müslümova oxuyub da əvvəllər, sonra da Mələkə xanım oxuyubdur. Daha kim oxudu ondan xəbərim yoxdur. Sevincin bir anlıq hicranın dərin, hara gedirəmsə ürəyimdə sən. Səmsiz olanda xatirələri odolub sinəmi köynədir bilsən. Səmsiz olanda xatirələri odolub sinəmi köynədir bilsən. Tutsam elimden ey nazlı melek, biz yaşa doluruk bir yola düşür. Onun şiirlərini mən demək Safiya Rataronun ifasında Rusiyanın xalq artistidir, səslənibdir. Rus dilinə çoxlu şeirlər tərcümə olunubdur. Bu onu göstərir ki, demək Sadıq müəllim təkcə biz Orduba, Naxçıvan Muxtar Respublikası, Azərbaycan daxilində deyil, həm də keçmiş ittifaq miqyasında tanınmış həm yazıcı, şair, həm publisist, həm jurnalist, həm də dostluq klubunun carçısı kimi məşhurdur.
Onun mən məktublarına baxmışam. Orada şagird məktubları yazılırdı. Bundan əvvəl məktəblərdə dostluq klublarında məktublar toplanırdı. O məktubları Sadıq müəllim demək dünyanın eləcə də Rusiyanın bütün şəhərlərindən bizim Azərbaycan məktəblərinə gələn dostluq məktubları var ki, orada məsələn ən maraqlı hal mənim üçün oldu ki, Sadıq müəllim Bisti böyük bir şəhər kimi tanıdırdı. Tutaq ki, buranı tanımayan, Naxçıvanda olmayan şagirdlər, dostluq klubunun üzvləri öz zərflərinin üstündə yazıblar ki, demək Naxçıvan Muxtar Respublikasının Bist şəhərinə, Bist şəhərini, Bist şəhər kimi tanıdır. Sadıq müəllim demək balaca bir kəndi, dağ qoyunda yerləşən kiçik bir oylağı Muxtar Respublikamızda deyil, hətta dünyanın başqa şəhərlərində, ölkələrində də tanıtmağa bacardır. Və Sadıq müəllimin bu qüvvəsinə də mən həmişə heyran olmuşam. Yəni onun bu bacarığını, bu qabiliyyətini həmişə alqışlamışam. Naxçıvan Muxtar Respublikasında yaşayıb yaradan insanın bu gün mahnılarını Sovet dövrünün demək müğənniləri oxuyursa, bu o deməkdir ki, Sadıq müəllim həqiqətən də tanınmış insanlardan biri olubdur. Xalların üzünə salıb naxışlar. Elə bil, göydəki ulduz şarbanı. O xal ürəyimə sevgi bağışlar. De sənə tay olan bir gözəl hanı. Alma sorağımı bir kimsədən sən. Axtarma heç zaman, ünvan istəmə. Dönmüşəm üzündə qara xalam mən. Bunu seçsən bil, kimsəyə demə. Mənim ömür yolum sevgi ilə bağlıdır. Mən sevməsəydim, şair olmazdım. Sevməsəydim, heç müəllim olmazdım. Sadıq müəllim gözəl şairdir. Yəni, onun şeirlər kitabı çıxıbdır, dəfələrlə şeirlər kitabı çıxıbdır. Özü də müxtəlif mövzularda vətənpərvərlik mövzusundan tutmuş, insanpərvərliyə qədər, yəni dağ mövzusundan tutmuş, şəhər mövzusuna qədər. Sadıq müəllim, məsələn, Bistin dağlarından dünyaya boylanmağı bacarır. Bisti elə bir böyük planet hesab edir ki, deyir, mən Bist dağlarının bütün dünyaya baxa bilirəm. Onun şeirlərinin məzmununda, o qayəsində belə bir fikirlər çoxdur. Sadıq müəllimin şeirləri çox maraqlı və heç zaman siyasətə toxunmayan şeirləridir. Hər zaman gözəlliyi görür, hər zaman gözəlliyi duyur və hər zaman mən deyərdim ki, onun qəlbi gəncliklə bir yerdə döyünür. Yəni onun şeirlərində hər zaman incə duyum və incə hardasa belə maraqlı nüanslar da görünür. Sadıq müəllimin şeirləri, yazıları Sovet dövründə hər kəsin dilində idi və uşaqdan tutmuş böyüyə kimi hər kəs onun şeirlərini əzbərləyir və müxtəlif tədbirlərdə söyləyir. Mənim parta yoldaşım Cülyana qadlı qızdır. Odur ürək sirdaşım, o bir sönməz ulduzdur. Onu bir an görməsəm sinəmdə vurmaz ürək. Danışmasam, gülməsəm yaşamıram mən demək. O mənə baxan zaman yox olur qəm kədərim. Bu dünyada tək odur, həm sirdaşım cərəyim. Məndən ayrı düşməsən, yüzə çatacaq yaşım. Səni yaman sevirmə, sən ey parta yoldaşım. Altı qız, bir oğul atası olan Sadıq müəllimin həyat yoldaşı Rəfiqə xanım, bu keşməkeşli ömür yolunda ona yol yoldaşı olub. ...64-cü ildən ailə həyatı qurmuşam. Mənim yoldaşım zəhmətkeş bir qadındır. Həm də müəllimədir və dərzidir. Çox sədaqətli, gözəl, ömürgün yoldaşıdır. Əgər o mənim arxamda dayanmasaydı, məni başa düşməsaydı, mən bəlkə də bu nailiyyətləri əldə eləməzdim. Mənim bütün əziyyətlərimə qatlaşıb, evlatlarımı böyüdüb, yenə qapım açıldı, evimə nur saçıldı, axı mənə sən gərək.
doğrudan da benim hayatımda hem bugünkü kimi xoş günümdə, hem de hayatta baş verəcək kədərli bir günümdə o həmişə mənə lazımdır. Sadıq müəllimin yoldaşlığı, dostluğu da möhkəmdir. Yəni biz onunla 30 ildən çox ailəvi dostluq edirik. Yəni o yoldaşlıqda saf, səmimi, sədaqətli, etibarlı bir dost kimi həmişə özünü göstəribdir. Yəni onun ailəsində də bu hisslər vardır. Yəni istər övladları, istər yoldaşı Rəhiqə xanım həmişə qonaqpərvər olub. Ailənin bütün üzvləri kimi o da qonağa böyük məhəbbət və ehtiram göstəribdir. Biz bu ehtiram və qayğını 30 ildən çoxdur ki, Sadıq müəllimin ailəsində hiss etmişik və onun şahidi olmuşuq. Sadıq müəllim sözünə sadiq adamdır, sədaqətli adamdır. Ucqar Dağ kəndində 55 illik pedaqoji fəaliyyəti, digər xalqların görkəmli elm, mədəniyyət xadimləri, yazısı və şairləri, qəhrəmanları ilə sıx ünsiyyətdə olub, xalqımızın mədəni irsinin təbliği sahəsindəki böyük xidmətləri yüksək qiymətləndirilən Sadıq Xanəliyev və Naxçıvan Muxtar Respublikasının əməkdar müəllimi fəxri adı verilib. Mənim yaşadığım bu illər mənə vətən məhəbbəti, insan məhəbbəti, ailə məhəbbəti bəxş edib və mənə yeni-yeni şeirlər yazmağa imkan yaradıbdır. Mən yaşadığım illərə peşman deyiləm. Arzular çoxdur. Hələ mənim nə qədər çap olunası şeirlərim var, yazılası şeirlərim var. Həsr edəcəyim şeirlər var. İstəyirəm ürəyimdən olan o nətər ki, kitablar cilid-cilid olur. Mənim də ürəyimdə o mövzular, onları istəyirəm, hamısını həyata keçirəm, yazam. Amma bir şey yolumu kəsir, zaman. 80 yaşlı bu böyük şairin, bu böyük ədibin, bu böyük sənətkarın hələ görəcəyi işlər çox olacaqdır. Onun səsini biz 90 yaşdan, 100 yaşdan eşidək və arzu eləyək ki, Sadıq müəllim şeirləri 100 yaşında da bizlə, vətənlə, xalqla, millətlə, millətçiliklə, Azərbaycanla bağlı olsun. Sadıq müəllimə bütün işlərində uğurlar və yeni yaradıcı uğurlar arzulayıram. Mən Sadıq müəllimə uzun ömür, can sağlığı arzulayıram və inanıram ki, onun bax bu cür vətənə xidməti hər zaman qiymətləndirilir və qiymətləndiriləcək. Çünki həqiqətən də Sadıq müəllim kimi insanlar çox azdır. Yəni öz yurdunu qoyub da başqa yerdə getməyib, burada yaradıb, yaşayıb və yaratmağa davam edir. Sadıq müəllimə bu maarif pərvərişində, bu təhsil işçilərini işıqlandırdığına görə, bu təhsil yolunda biz müəllimlərə yol göstərdiyinə görə, düzgün doğru yol göstərdiyinə görə uzun ömür, can sağlığı arzu edirəm. Vətən, yurd seviləndə, əzizlənəndə vətən olur. Doğma yurdu əzizləyib ömrünü yurduna, yurdunun mədəniyyətinin, elminin inkişafına həsr edən, məramı dostluq, səmimiyyət, birlik və mehribancılıq olan bu ziyalı insana bundan sonra da uğurlarının davamını arzulayırıq.